Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda Xırdalan şəhərində, Xırdalan şəhərində Küs prospekt yolu üzərində birlik MTK-da 92 kvadratlıq çox gözəl bir mənzil təqdim edəcəm sizlərə. Mənzilin təmir yenidir, çox keyfiyyətlə təmir olunub. Gördüyünüz döşəmə parketdir. Bir gün də olsun evdə yaşayış oğluy. 2 otaqlı 3 otağa düzəldilmiş bir mənzildir. Hal-hazırda çəkilişi birbaşa qonaq otağından edirik. Mərtəbəsi 16 mərtəbəli binanın 12-ci mərtəbəsidir. Tam kupçalıdır. Kombi xətləri çəkilib. Binada tam yaşayış var. Yerləşməsi mükəmməldir. Yaxınlığında məktəb, bağça, şəhərə gedən marşrutlar var. Binada da təhlükəsizlik sistemi 24 saat var və qonaq otağın baş tərəfində bizdə belə bir mətbəx hissəsi yerləşdirilib. Yəni bir qədər əvvəl qeyd elədiyim kimi 2 otaq olub 3 otağa düzəldirilmiş bir mənzildir. Mətbəx hissəsində özünün ayrıca eyvana çıxışı var. Və burada qaz xəttidir. Mənzilimiz qubçalıdır. Yəni ipotekaya yararlıdır. Yəni ipotekası hazır olan müştəri müraciət eləsə bu mənzili əldə edə bilər. Mənzilin qiyməti videoda görüntü məlumat verir. Gördüyünüz kimi tavan hissəsi də fiqurlan işlənilib. Bəs keçirəm evin kichik hissəsini sizlərə təqdim edim. Mətbəxlə, qonaq otağına baxdıq. Ümumi 92 kvadratdır. Mərtəbəsi də çox gözəldir, 12-ci mərtəbədir. 2 ədəd lifti var, yük lifti və sənişin lifti var. Və keçirəm bu hissədən, dəhlizi bir daha sizlərə göstərim. Dəhlizi də çox gözəl bir formadadır. Ana giriş qapı hissəsidir bu hissə avtomatları qoyulub. Bütün sayaqlar da var. Qazın, suyun, hamsının sayaqçıları var. Burada köməkçi otaqdır. Belə deyək, elində desək, bu, Kaladovka kimi nəzərdə tutulub. Yəni əl damı kimi nəzərdə tutulmuş bir yer hissəsidir. Evin iç qapıları da keyfiyyətli qapılardır. Tavan hissəsini görürsüz. YouTube kanalımıza, Instagram kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, gələcəkdə satışa çıxacaq mənzilləri, həyət evləri işləri siz də izləyə biləsiniz. Dəhlizin də dəşəməsi parketdir. Orta fiqurla verilib. Burada bizdə evin sanitar otağıdır. Ayırda oçudur. Yəni ayrı-ayrıdır. Hamam otağı da ayrıdır, tamam otağıdır, ayrı. tam şəkildə ayrı-ayrıdır. Və burada da hamam otağıdır. Tam təmiridir. Belə burada duş kabineti üstə yer boylu istipolma sistemi var. Bəs deyirəm otaqlardan Böyük otağı göstərim. Evimiz skvoznoydu, yəni yel çəkən mənzildi. Böyük bir yataq otağıdır. Yataq dəstəra ha şəklində yerləşəcək. Yəni bu hissədən də skvoznoydu, qonaq otağından da balkon tərəfə skvoznoydu, yəni pəncərləri açanda hava çəkən mənzildi. Bu pəncərədən də birbaşa həyətə baxır. Olmayan arxa hissələr gözəl bir mənzildir. Nağçatlıdır, qiymət və digər göndərmə məlumatı yerində var. Nəzənə salıb baxa bilərsiniz? Və sonuncu göstərəcəyim yer evin belə bir digər yataq otağıdır. Uşaq otağı üçün nəzərdə tutulmuş bir otaqdır. Burdan da ipoylu pəncərə qoyulub. Yəni bura pərdələnsə tam şəkildə otaqdır. Belə bir otaqdır. Döşəmə burada da parketdir. Kombi xətti burada da çəkilib. Pəncərə birbaşa mətbəxədir qiymətli bir gözdürüm məlumat yerində. Son bir dəz üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.